Ötən gün Kəlbəcərdə çətin relyefli dağlıq ərazidə avtomobil qəzasında həyatını itirən hərbiçimiz Elgün Həsənovun nəşi evlərinə, Bakının Binə qəsəbəsinə gətirilib. Onunla vida mərasimi bitəndən sonra əsgərimiz torpağa tapşırılacaq. Məlumat üçün qeyd edək ki, Elgündən başqa hadisə vaxtı daha iki hərbi qulluqçumuz Əliyev Talih və Namazov Nihat da həyatlarını itiriblər. Rəsmi məlumata görə hərbiçilərimizə şəhid statusu veriləcək. Elgün Həsənovun anası oğlunun şəhid olması ilə bağlı bunları deyib. İki gün bundan qabaq danışdım. Dedi, yaxşıyam. Qəzadan bir gün əvvəl də axşam danışdım. Mənə heç bir söz demədi. Dedi, şkafları düzəldirəm. Yaxşıyam. İşimiz ağırdır. Ola bilər 2-3 gün danışmayayım. İstəməzdim analar mənim kimi göz yaşlı qalsın deyə Elgün anası bildirib.